Naxçıvanın simvollarından biri də təbii ehtiyatları 90 milyon ton təşkil edən duzdağdır. Budaq ölkəmizdə təkcə saf və təmiz duzuna görə deyil, həm də şəfa verici xüsusiyyətinə görə tanınıb. Hələ min illər əvvəl Nuh nəbi dövründən burdan duz çıxarılıb. Şöhrəti dünyaya səs salan İpək yolundan əvvəl Naxçıvan ərazisindən yaxın şərq ölkələrinə duz yolu uzanıb. Həmin ölkələrə burdan duz daşınıb. Elə buna görə də Naxçıvanda duz muzeyinin yaradılması təsadüfi deyil. Qədim Naxçıvanın ən möcüzəli yerlərindən biri olan duzdağın hər bir qarışında, dağında, daşında sirli-sehirli tarixin izləri gizlənib. Naxçıvan Duz Muzeyinin yaradılması haqqında Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin sərəncamında da qeyd olunduğu kimi, Naxçıvanın Nuh Peyğəmbərlə bağlılığı hələ qədim dövrlərdən diqqəti cəlb edib, Yunan alimi Klavdi Ptolomey bizim eranın 2-ci əsrində ilk dəfə olaraq Naxçıvanı Nuh Peyğəmbərin məskəni kimi xatırlayıb, 16-cı əsrin görkəmli ərəb alimi, coğrafiyaşünas Əl Şərifi Nuh Peyğəmbərin qəbrinin, hətta gəmisinin də qalıqlarının Naxçıvanda olması barədə ətraflı məlumat verib. Rus tədqiqatçısı Konstantin Nikitinin isə 1882-ci ildə Tiflisdə nəşr olunan Qafqaz ölkəsi və tayfalarının təsviri üçün materiallar məcmuəsində verilən Naxçıvan mahalı və Naxçıvan şəhəri adlı iri həcmli məqaləsində Nuh Peyğəmbərin özünün duz mədənində ilk çalışanlardan olması, şəhər əhalisinə duz çıxartmağı öyrətməsi qeyd olunur. Aparılan tədqiqatlar nəticəsində məlum olub ki, eramızdan əvvəl 5-ci əsrdə Naxçıvanda ilk mədən üsulu ilə duz çıxarılıb və bu da dünyada bu yolla duz emalı sahəsində ilk təcrübədir. Təbii ki, bunun nəticəsində Naxçıvanda duz sənətkarlığı inkişaf edib və bütün bunların nəticəsində onu demək olar ki, Naxçıvanda ilkin şəhər mədəniyyəti formalaşıb. Erkən Tunç dövründə, eradan əvvəl 4-cü, 3-cü minillikdə bu yataqdan geniş şəkildə insanlar istifadə ediblər və bu, yalnız Naxçıvanda məskunlaşan tayfaların tələbatı üçün deyil, eyni zamanda qonşu regionlarda yaşayan tayfaların tələbatını ödəyəcək səviyyədə duz çıxarılıbdır. Çünki hal-hazırda duzdağdan tapılan qədim əmək alətləri müasir duz mədənlərindən başlayaraq haradasa 10-12 kilometr bir məsafədə Şəngərli rayonunun Sus kəndi yaxınlığındakı əraziyə qədər davam edir. Yəni, belə böyük bir ərazidə, bir tərəfdən Sus kəndi, bir tərəfdən Hazırşı Duzda, bir tərəfdən isə Cəhrixora adlanan yerə qədər böyük bir ərazidə, təqribən 40 hektardan artıq bir ərazidə əmək alətlərinin, keramika nümunələrinin tapılması həmin dövrdə duzdaq yataqlarından çox intensiv istifadə olunduğunu deməyə əsas verir. Enalit dövrünə gedib çıxan bu mədəniyyətin izi, eləcə də arxeoloji tədqiqatlar zamanı ərazidən tapılmış müxtəlif məmulatlar isə onu deməyə imkan verir ki, bəşər tarixində duzdan qida elementi kimi ilk dəfə burada istifadə olunub. Bu faktın dəqiqliyini gücləndirən amil də bəşəriyyətin ikinci dəfə yaranışından və təbii ki, duzla tanışlığının Naxçıvandan başlanmasıdır. Buradan isə belə nəticəyə gəlmək mümkündür ki, Duzdağ Naxçıvanın qədim tarixi və mədəni potensialını özündə cəmləşdirən əvəzsiz məkandır. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2017-ci il 12 sentyabr tarixli sərəncamına əsasən yaradılan Duz Muzeyi Naxçıvan mədəniyyətinə olan qayğının təzahürü olmaqla yanaşı, həm də Naxçıvanın tarixinin öyrənilməsində mühüm tədqiqat mərkəzinə çevriləcək. 2006-cı ildən başlayaraq Duzdağda Beynəlxalq Azərbaycan-Fransa Arxeoloji Ekspedisiyasının nümayəndələri burada tədqiqatlar aparırlar. Duzdağın ərazisində, xüsusilə qədim mədənlərdə arxeoloji qazıntı işləri də aparılıbdır və həmin arxeoloji qazıntı işləri zamanı gil qab nümunələri, əmək alətləri aşkar olunubdur və tədqiqat zamanı müəyyən olunubdur ki, Duzdağın qədim sakinləri əmək alətlərinin bir qismini həmin ərazidə olan daşlardan hazırlayırdılar.
Başqa bir qismi isə Naxçıvanın yaxınlığında, daha doğrusu Duzdağın yaxınlığında, indiki Şahbuz rayonu ərazisində olan yataqlardan da istifadə ediblər. Eneolit dövründən, dəmir dövrünə və orta əsrlərə qədər keramika nümunələri tapılır və də Duzdağ mədənlərinin fasiləsiz şəkildə istifadə olunduğunu deməyə əsas verir. Və bizim ekspedisiyanın apardığı araşdırmalar zamanı Kəngərli rayonu Sus kəndi yaxınlığında Eneolit dövrünə aid qədim yaşayış yeri də aşkar olunubdur. Və belə ehtimal edirik ki, Duzdağ yataqlarının işlənməsi də bilavasitə o ərazidən başlana bilərdi. Orada su qaynaqları da var. Və ikinci bir ehtimal Cəhri xoru tərəfindən də, çünki ən qədim əmək alətləri Duzdağla bərabər eyni zamanda birinci kültəpə və ikinci kültəpə yaşayış yerlərindəndir. Digər yaşayış yerlərində hələlik Duzdağdan tapılan qədim əmək alətlərinin bənzərləri tapılmayıbdır. Və buna görə də bu abidələr əsas idi. Hal-hazırda Duzdağın yaxınlığında su qaynaqları yoxdur, amma aparılan araşdırmalar sübut edir ki, vaxtilə Duzdağın yaxınlığından keçən kəhrizlər də olmuşdur. Xüsusilə, əlbəttə ki, orta əsrlər dövrünə aid olsa da kəhrizlər, həmin dövrdə, yəni şübhəsiz ki, bu da duz mədənləri ilə, mədənçiliyi ilə bağlı idi. Çünki Duzdağda insanların gəlib işləməsi üçün, orada duz çıxarması üçün, yəni bu bir dəqiqəlik, iki dəqiqəlik vaxt deyildi. Müəyyən müddət orada məskunlaşmaları lazım idi, onların qidiyə, suya olan tələbatı var idi, xüsusilə su tələbatı var idi. Buna görə də həmin əraziyə kəhrizlərin çəkilməsi də şübhəsiz ki, bununla bağlı idi. Hələlik əlimizdə yalnız əmək alətləri, keramika nümunələri var, amma insanların daimi olaraq və yaxud da keçici olaraq məskunlaşdığı yerləri tam şəkildə müəyyənləşdirə bilməmişik. Duz Muzeyinin açılışı zamanı Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri bu istiqamətdə işlərin aparılması ilə bağlı müəyyən tövsiyələr vermişdir və biz həm bu il, həm də gələcək illərdə bu sahədə tədqiqatları davam etdirəcək. Elə bilirəm ki, Duzdağın tarixi ilə bağlı yeni faktlar ortaya çıxarılacaqdır. Son illərdə Muxtar Respublikaya gələn yerli və xarici turistlərin ən çox ziyarət etdiyi ünvanlardan biri Duzdağdır. Hətta Muxtar Respublikaya müalicə səbəbi olmadan belə yolu düşənlərin əksəriyyəti Duzdağ mağaralarını görmək istəyir. Duzdağ otelin tərkibində yaradılan muzey, ekspozisiya zalı və iş otaqlarından ibarətdir. Muzeydə 81 eksponat, o cümlədən duzdan hazırlanmış müxtəlif fiqurlar, Naxçıvan Duzdağı haqqında nəşr olunmuş kitablar, Naxçıvan şəhəri, Nuh peyğəmbər və Naxçıvan, Duzdağ mədəniyyəti və Duz yataqları haqqında dərc olunmuş qəzet materialları, Duzdağ sənədlər toplusu nümayiş olunur. Ekspozisiyada ümumili liderimiz Heydər Əliyevin Azərbaycanın siyasi, iqtisadi, mədəni və elmi həyatında özünə məxsus rol oynayan Naxçıvanın hər daşı, hər qayası tarixin canlı şahididir və ölkə prezidenti Cənab İlham Əliyevin qədim Naxçıvanın ən möcüzəli yerlərindən biri olan Duzdağın hər qarşında tarixin sirli izləri qalıb fikirləri yer alır. Naxçıvan Duzla bağlı inan və adətlərlə zəngindir. Muzeydə Duzla bağlı şifahi xalq ədəbiyyatı nümunələri nümayiş olunur. Ekspozisiyadakı daş alətlər, daş çəkic və çapacaqlar, duz torbaları, saxsıdan və gildən hazırlanmış duz qabları, daş əvəng dəstə və baltalar, duz kristalları, karsit və duz süxurları Naxçıvan Duzdağının qədim tarixini və mədəni potensialını özündə əks etdirir. Vaxtilə Duzdağ mədənində istifadə olunan və hazırda muzeydə nümayiş olunan bu alətlər Naxçıvanda sənətkarlıq ənənələrinin qədim dövrlərdən formalaşdığını göstərir. Duzdan hazırlanmış və üzərində Məhəmməd və Əli sözləri yazılmış Qurani Kərim duza verilən böyük dəyərin ifadəsidir. Naxçıvan 2018-ci il üçün İslam mədəniyyətinin paytaxtı seçilib. Bununla bağlı duzdan hazırlanmış loqotip Naxçıvanın özünə məxsus simvollarını özündə əks etdirir. Duzdağla və Naxçıvan şəhər mədəniyyəti ilə bağlılığı nəzərə alınaraq muzeydə Nuh peyğəmbərin heykəli qoyulub. 25 aprel tarixində istifadəyə verilən Duz Muzeyində Narun duzun daşınması və saxlanılması üçün istifadə olunan duz torbaları, duzdan hazırlanan bir-birindən gözəl əl işləri, eləcə də müxtəlif əmək alətləri və eyni zamanda Azərbaycanın dövlət bayrağının əks olunduğu duzdan hazırlanan maket isə xüsusi marağa səbəb olur. Həmçinin Duzdağ, Naxçıvan, Duzdağ mədəniyyəti, Naxçıvan şəhər mədəniyyəti və duz yataqları barədə nəşr olunmuş jurnal və qəzet materialları da muzeyimizdə nümayiş olunmaqdadır. Muzeyin yaradılmasında əsas məqsəd Naxçıvan duzunun tarixdə oynadığı mühüm rolu bütün dünyaya çatdırmaq, aparılan elmi tədqiqat işlərinin sistemləşdirilməsini və elmi araşdırmalar nəticəsində əldə olunmuş maddi mədəniyyət nümunələrinin qorunub saxlanmasını və təbliğini təmin etməkdir.
Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin Naxçıvan Duz Muzeyinin yaradılması haqqında sərəncamı Naxçıvanın təbliği baxımından böyük əhəmiyyətə malikdir. Yaradılan bu muzey nəinki Cənubi Qafqazda ümumilikdə, postsovet məkanında Naxçıvan Duzunun şöhrətini, tarixini təbliğ edən unikal ünvanlardan birinə çevirəcək. Aygün Hüseynli, Azər Həsənov, Xəbərlər.